Ma belə bir şirinlərlə, belə bir dadlarla, fərqli mürəbbələrlə, fərqli yeməklərlə Nuş olsun, belə məkanın ən baxımlı, ən ləziz, ən dadı duzlu mətbəx verilişi olan Nuş olsun yenə də efirdədir. Burada çox qəribə mürəbbələr var. Bax, araxıslə, üstəylə çox gözəl bir mürəbbə var. Plan bir mürəbbəsi var burada. Dadına doymaq olmur. Bir də kokosla. Özdə üçü də bizim çox tanıdığımız məşhur şokoladların dəsturları ilə hazırlanıb. Və bu mürəbbələr də məhz hardadır? Kafe Parkda. Mən Kafe Parkdayım. Əgər söhbət Kafe Parkdan düşübsə, deməli bugün fərqli yeməklər var, fərqli təmlər var və başlayırıq. Burada mənim qabağımda kənd çolbasıdır, kartofdur, badımcan, acı bibər, rəngli bibərim var, pomidor, kahı, ədviyyatlar öz yerində qorulmuş qiymə. Nə hazırlayıram sizin üçün? Yox, mən hazırlamıram. Bugün mən heç nə hazırlamıram. Heç papaq da taxmamışam bugün. Nəyə görə? Biraz narahat olurdum. Və gələndə də, necə ki, keçən dəfə, bu dəfə də Arzu xanımla icazə aldım. Arzu xanım özü də buradadır. Arzu xanım, gəl, gəl. Ona belə. Heç xoş gəlmə ya. Gözüm orada deyək, göz... Bu nədir sən bəncə? Bu da sənin qeyri-adi çayın. Bu da bizim xurma mürəbbəmiz. Xurma mürəbbəsi? Xoş gəlmişsən. Ya nə idi, aşırıcı, ya xoş gəlməni gəldi mi? Bu nə idi ya, bu mürəbbə? Mürəbbə. Elnur, sən bir biləsən bunun dadı nədir? Xurmanın dadı, qovrulmuş qoz dadı, onun şirəsi. Aləm, aləm. Bu mürəbbələr öz yerindən, xurma mürəbbəsi. Mürəbbə festivalında indi bunların yəqin ki, olacaq. Mütləq. Mütləq, bu dəfə də qızıl medalı gətirməliyəm. Mənə maraqlıdır ki, bu çay nə çaydır belə? Yəni... Ətirə baxın. Məhşur içkilərinin adını bilir, enerji içkisinin adını bilir. Yəni bizim qayfa sirli çay. Sirli çaydır. Amma ətir çox gözəldir bunu, o üçün. Siz bir danışın görə biz üçün nə pişirirsiniz? Mən də bunu tez mazar içim. Yenə bugünləri sobada saç. Sobada saç? Saç. Sacı adətən bişirirlər odun üstündə. Odun üstündə, mangalda. Ya közün üstündə, kömünün üstündə. Körədə mən sacı görməmişəm. Körədə bişirəcək. Yaxşı, başlayaq. Başlayaq, görə necə bişirəcək onu. Əvvəlcədən mən çolpaları bu dəmir tavada qovracam. Aha. Sonra sac, yax sobanın, kürənin içində tökülməsin deyə, sonra mən orada tərəvəzlərlə oğurub üzərinə vuracam. Başlayın havasını, incəliyinə qədər. Məli, kənd çolpası. Deməli, kənd çolbası. Bu deyirsən, bastırma olunmuş kənd çolbasıdır, yoxsa? Aha, biraz sar köklüdür. İstiyot duz vurulmuyor, sadece təmizlənir. Sar kökü özünüz vurmuşsun, yoxsa belə almışsın? Yox, belə almışsın, belə vurmuşsun, özünüz vurmuşsun bunu. Sar köklənmişsin. Ne üçün soruşuram? Çox vaxtı bazarda tolğu satanda o qədər sar kök vurub satırlar ki, ayama rəngi sarı olsun. Yox, görürsünüz, özünüz sar köklənmişsin. Özü rəngi, qəşəngdir. Aha. Deməli, çolbanı bölürük. Altı yeri haradasə, hə? Biraz nə iri oldu, nə balaca. Sadəcə mən biraz... Çox xırda da olmasın, böyük olmasın. Xırda da olmasın ki, çolpat da çolpanın canı nədir? Bir damcı. Aha, qəşəm bunu doğrayırıq, içini təmizləyirik. Və bunu tavada qazın üstündə qovururuq. Yox, qazın üstündə yox. Mən bunu çolpanın üstündə qovururuq.
Deməli, soğan əlavə elədik, roq çorbası üstündən nehrə yağı. Bir də ki... Hələ duz istiyot vurmamışam. Duz istiyot da əlavə eləməmişim. Eləməmişim. Bu qaydanı göndəririk sobaya. Göndəririk sobaya. Göndəririk. İndi mən bu sacı qızdırmağa gedirim. Sobaya, kürəyin içərisində. Kürəyin içərisində. Sac qızacaq, mən orada... Qiyamət deyə bu. Aha. Deməli... Badımcanı. Badımcanı. Bircə demək ki, badımcanı orada sacın içində. Sacın içində badımcanı, biberi, kartoşkanı. Arzu xanım, belə getirək siz kürəyin içərisində düşbədə də bişirəcəksiniz. Niyə? Bişirmək olardı. Qaynar suyunu. Bizim bir əhəmkarımız var, Teymur. Aşbaz Şixəliyev. Onunla bildikdə tanımamış olmaz. Bu yaxında ad günü idi, hətta dəzəyi deləmişdim. Təbrik deləmişdim. Deməli, onunla bildikdə getmişdik Yunanistanda yarışa. Yunanistanda yarışda da hər kəs fərqli texnologiya ilə yeməklər hazırlamalı idi. Teymur da götürdü samavarın içərisində. Sağ olsun bizim baş kulinarımız, bizim müəllimimiz, bizim hər tərəfli bu sənətdə böyüğümüz olan Tahir Əmir Aslanova. Tahir Əmir Aslanova çox gözəl bir texnologiya vermişdi bizə ki, həmin o texnologiya ilə düşbərə samavarın içərisində hazırlamalıdır. Çünki ən qədim qaydalara görə ilk dəfə samavar şorba bişirilmək üçün istifadə olunub. Düzdür. Və onda onun lüləyi yox idi və lüləksiz şəkildə hazırlanırdı o. Sonradan lüləyi qoyuldu ona görə ki, onun əvvəl şirəsi süzülürdü, ondan sonra içərisindən dəni götürülürdü. Bax, bu qaydayla hazırlardı. Nəysə, Teymura qayrı məsələn başa saldı ki, bunu belə hazırlayırsan, belə hazırlayırsan, belə edirsən və getdi Yunanistana. Qapalı şərait. Qapalı şəraitdə gözünə döndüyüm Teymur Şixəliyev orada samavarı yandırır. Samavarı yandırmaqla da Teymur Şixəliyev aydınlığa çıxır. Nə olur? Yuxarıdan su açılır. Yəni, onun tüstüsündən, qapalı şəraitli idi, tüstüsündən oradakı yanğın söndürmə signalları hamısı işə düşdü və birbaşa Teymur Şixəliyev aydınlığa çıxartdı. Və üstünə nə qədər lazımsa su gəldi. Sağ olsun, onun hesabına bizdə bir bağlıca orada yaş olmuşduq. Amma heç vaxtdan mənim yadımdan çıxmaz. Ümumiyyətlə, yarışlarda maraqlı hadisələr çox olub. Hər zaman, misal üçün, bir də mənim başıma gəlib, Ukraynada yarışa gedəndə Ukraynada jurilər nəzarət edirdilər ki, kimin zibili çoxdursa, onun halından çox azaldırdılar, azaldırdılar halını. Nəsə, gördüm, məndə də maşallah zibil dolu, nə qədər çıxarmışam burada, neyim, yanında Özbəkistanın yarışıları var idi. Gördüm, başları qarışıb, öz birlərimi boşalmışdım onun yerdə. O tərəfdən də juri sən demək görürmüş bunu, amma sizə çıxarmadı. Yenə sağ ol. Gəldi sonunda mənə rica olun dedi ki, yəni sadəcə olaraq sən bunu peşəkarlıqla elədiyimə görə, zimlətmağa nə peşəkarlıq olur, zimlər? Dedi ki, peşəkarlıqla elədiyimə görə mən səsimi çıxarmadım. Doğrudan da xalımdan çıxmamışlar. Amma indi özbək dostlarım bağışlasınlar da, məcbur indi yarış vaxtıdır, yarışda hər bir şey olar. Badımcanı əlavə elədi sacın içərisində. Sevinçdən kapında ölebilirim. Beni bekliyorsan, uyumamışsan. Sevinçdən kapında ölebilirim. Sadəcə fincanı niyə qara içir, ben bilmirəm. Qara fincanda içir, bilmirəm. Niyə qara fincanın içərisində çayın rəngi bilinmir. Əslində, ona adı ax su da vermiyorlar, qaynar su. Nuşu canım, bax gör necədir, öz kaybinandan da bildirərsən, görək dadı necədir. Xoşuma gəldi, mən hələ baxmamışam, amma ətim çox gözəldir. Mən də sizin üçün bizim dostlarımızdan danışım. Bizim baş sponsorumuz Kərətirli, Kərə Ləzzətli möcüzə yağları. Möcüzə yağları ilə hazırlanan bütün yeməklərimizin dadı, ləzzəti yüksək keyfiyyətdə, dadda, ləzzətdə olur. Çünki möcüzə yağları 100% təbii bitki yağlarından əldə olunub. Tərkibində heç bir əlavə qatqısı yoxdur. Xolesterolu sıfırdır. Mədə bağırsaq üçün faydalıdır. Və mədəyə qıcqırma, köpmə vermir. Təşəkkürlər bizim baş sponsorumuz olan möcüzə yağlarına. Təşəkkürlər Oba Market-ə. Oba Market-də gün ərzində istifadə edəcəyiniz 700 adlı məhsullar var
Və bütün məhsullar məşhur brend markaların məhsullarıdır. Obamarket məhsulların qiymətini artıracaq, əlavə xərcləri minimuma endirdi. Mağazaların dizaynı, rəflərin düzülüşü, işçi sayı, çatdırılma, marketin və reklam xərclərinin əksəriyyətindən imtina etdi. Və bu üzdən də onların bütün məhsullarının keyfiyyəti öz qaydasında, qiyməti isə aşağıdır. Odur ki, buyurun Obamarketə, çünki Obamarket markaya yox, məhz keyfiyyət üstünlüyü verir. Çirkli ətraf mühit, zəhərli hava, gündəlik qəbul etdiyiniz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli dulça detoks qaraciyərinizin etibarlı müdafiəsini təmin edir. Bədəninizi toksinlərdən təmizləyir, gümrahlıq hissini artırır və bədəndəki şişkinliyi azaldır. Akay və yaşıl çay ekstraktlarından hazırlanan 100% təbii dulça börün kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasına salır və sizi artıq çəkidən azad edir. Gün ərzində bir dulça börün kapsulu və siz arzu etdiyiniz formaya sahib olursunuz. Yağ yandıran, piyəridən arıqladıcı effektə sahibdir. Gün ərzində bir dulça börün kapsulu 1 və 2 dəfə istifadə oluna bilər. Yaxşı effekt əldə etmək üçün ya səhər tezdən, ya da günün ikinci yarısına qədər qəbul etməyiniz məsləhətdir. Ətraflı məlumatı bütün apteklərdən soruşa bilərsiniz və yaxud birbaşa evinizə gətirilməsini istəyirsinizsə, o zaman 012-929 nömrəsi ilə əlaqə saxlayın, ünvanınızı deyin və tam pulsuz şəkildə evinizə çatdırılsın. Təşəkkürlər Dulce Nutrition-a. Evladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus dili bölməsi üzrə, biri isə İngilis dili bölməsi üzrə fəaliyyət göstərir və Nərimanov rayonunda yerləşir. Kaspi Uşaq Bağçası yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Nəsimi filialı Yusif Vəzir Çəmən Zəminli 11F, Əhmədli filialı isə Əhmədli küçəsi 9, ev 41C-də yerləşir. Təşəkkürlər bütün dostlarımıza. Deməli, toyuğu qoymuşuq kürəyə. Kürədə kənd çorbası duzlanmamış, istiotlanmamış, duz istiot heç nə qatılmayıb ona və üzərinə soğan əlavə olunub göndərilib kürədə bişirilməsi üçün. Kürədə bişir, başqa bir dənə sacı istilətdik. Sacı istilədəndən sonra onun içərisinə qoyduq, bir az yağ əlavə etdik və badımcanları düzdük onun içində. Bəli.
Şundan xaman qatıq. Bir də xaman. Deməli bir də bu çıxanda yağlanacaq. Biraz buna bol. Bu nədir belə? Qatıqla? Qatıqla yumurta. Yumurta sarısı. Bəli. Bir stəkan qatığa 1-2 dənə yumurta sarısı. Hardasa 5 qaşıq qatığa 1 dənə yumurtanın sarısı gedir. 5 qoyu qaşıq qatığa 1 yumurta. Üzərinə küncüt əlavə edəyik. Eləyəcəyik. Harada da küncüt? Harasa qoymuşuq. Ola bilər bura qoy. Pələngi də olar. Ver də pələng, ver, ver. Gətirdim. Deyirəm, pələng götürüb. Deyək. Oy, maşallah, harada tapsın. Hə, onu da göndərdik. Eşli sobaya. Aha, deməli... Bana heç demirəm, amma o işi orada partlamaz. Yox. Yaxşı da. Gördünüz ay. Gördün? Badırcaq qəşəng qızardı ya. Heç tordun da kömür üstündə heç bir nəşi bişirməz. Bunu evdə sobada da eləmək olar ha. Olur. Rahat rahat qəşəng. Bunun da kənarlarına tərəvəzləri haradadır? Tərəvəzləri indi bunun bir sünəcə eləyəcək. Bu yağ olan hissəsinə. Yəni, yağ olan hissəsinə? Yağ olan hissəsinə. Birinci kartof kartofları. Kartof suda pörtlənmiş kartofları. Pörtlənmişdi, bəli. Mütləq elə olmalıdır, yox, yəni yaxşı bir şey. Belə təzədən də eləmək olar. Sadəcə biz bundan elədik ki, biraz tez hazır olsun. Üstünə rəngli biber, acı biber, pomidoru. Və pomidoru. Kənarlarından pomidor əlavə edirik. Bunu göndərirəm qırağa. Yenə qoyuruq onu sobaya. Və sobası toyuqdan nə xəbər var? Toyuğu da çıxarıb, indi qarışdırırıq. Də səbəti kürədən çıxarırsan, isti olur. Onu qoyursan bir kənara və onun götürəndə adam istər-istəməz avtomatik özündən asılı olmadan əlivi götürürsən belə ki, işlərini çıxardasan. Onda adamın əli bir yanır. Amma ürək adam da istəyir ki, əli ilə çıxartsın da. Vay o günə ki, əlcək əlində ola. Əlcək də yapışır əlin içinə. Bitti. Ondan sonra 2 həftə evdə oturursan. Əlim yanıb. Əlim yanıb. Ya da ki, gəlirsən mətbəxə iş görmürsən. Görsən, bax, toyuğun içində var. Ayda, hələ bir şey var. Həm tez bişir, həm rahat bişir, həm də ki, dadı özündə qalır, keyfiyyəti özündə qalır. Həmişə deyirlər ki, niyə çörəyin içərisində nəmlik çox olur? Çünki o dörd tərəfdən istilik görür və onun kənarlarındakı nəmlik mərkəzə doğru qaçır. Yeməklərdə də elədir, buxar üstə qaçır. Niyə görə? Yalnız hərarət aşağıdan gəlir və bütün buxar, onun şirəsi, suyu tam olaraq buxarla birlikdə üstə qalxır. Yəni, həmişə də elədir ki, alt üstə nisbətən fərqli olur. Amma bir fərq də var ki, misal üçün, bir əti bişirirsən qazanda, səncə, Elnur, altdakı ət tez bişmiş olar, yoxsa üstdəki? Altdakı, üstdəki. Ay, yaşa. Üstdəki ət həmişə tez bişir. Çünki ona buxar daha çox deyir. Ondakı istilik daha çox olur. Yəni, hərarət həmişə yüksəyə qalxır, üstə qalxır. Bizim baş sponsorumuz Kərətirli, Kərə Ləzzətli möcüzə yağları. Möcüzə yağları ilə hazırlanan bütün yeməklərimizin dadı, ləzzəti yüksək keyfiyyətdə, dadda, ləzzətdə olur. Çünki möcüzə yağları 100% təbii bitki yağlarından əldə olunub. Tərkibində heç bir əlavə qatqısı yoxdur. Xolesterolu sıfırdır. Mədə bağırsaq üçün faydalıdır. Və mədəyə qıcqırma, köpmə vermir. Təşəkkürlər bizim baş sponsorumuz olan möcüzə yağlarına. Təşəkkürlər Oba Market-ə. Oba Market-də gün ərzində istifadə edəcəyiniz 700 adda məhsullar var.
və bütün məhsullar məşhur brend markaların məhsullarıdır. Obamarket məhsulların qiymətini artıracaq, əlavə xərcləri minimuma endirdi. Mağazaların dizaynı, rəflərin düzülüşü, işçi sayı, çatdırılma, marketing və reklam xərclərinin əksəriyyətindən imtina etdi və bu üzdən də onların bütün məhsullarının keyfiyyəti öz qaydasında, qiyməti isə aşağıdır. Odur ki, buyurun Obamarketə, çünki Obamarket markaya yox, məhz keyfiyyət üstünlüyü verir. Çirkli ətraf mühit, zəhərli hava, gündəlik qəbul etdiyiniz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli dulça detoks qaraciyərinizin etibarlı müdafiəsini təmin edir. Bədəninizi toksinlərdən təmizləyir, gümrahlıq hissini artırır və bədəndəki şişkinliyi azaldır. Akay və yaşıl çay ekstratlarından hazırlanan 100% təbii dulça börün kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasına salır və sizi artıq çəkidən azad edir. Gün ərzində bir dulça börün kapsulu və siz arzu etdiyiniz formaya sahib olursunuz. Yağ yandıran, pi əridən arıqladıcı effektə sahibdir. Gün ərzində bir dulça börün kapsulu 1 və 2 dəfə istifadə oluna bilər. Yaxşı effekt əldə etmək üçün ya səhər tezdən, ya da günün ikinci yarısına qədər qəbul etməyiniz məsləhətdir. Ətraflı məlumatı bütün apteklərdən soruşa bilərsiniz və yaxud birbaşa evinizə gətirilməsini istəyirsinizsə, o zaman 012-929 nömrəsi ilə əlaqə saxlayın, ünvanınızı deyin və tam pulsuz şəkildə evinizə çatdırılsın. Təşəkkürlər Dulce Nutrition-a. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus dili bölməsi üzrə, biri isə İngilis dili bölməsi üzrə fəaliyyət göstərir və Nərimanov rayonunda yerləşir. Kaspi Uşaq Bağçası yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Nəsimi filialı Yusif Vəzir Çəmən Zəminli 11F, Əhmədli filialı isə Əhmədli küçəsi 9, ev 41C-də yerləşir. Təşəkkürlər bütün dostlarımıza. İndi nə hazırlayırıq? O var bir şeyə nə qədər bir dənə... Vaxtımıza var hələ, amma çox az qalı vaxtımıza. Çox az qalı, bir dənə o vaxta qədər bir dənə tərəvəzli salat hazırlayaq. Tərəvəzli salat, kahı. Kahı, pomidor, xiyar, reyhan, şüyüt, acı biber. Kafe barka gələndə bir dənə səndə çörəyi gətirirsən özündən. Gətirmə, var bizim dəndə çörəyimiz. Bu da var. Hələ babam mürəbbəyə çörəyi batırırsan, yiyirsən. Yeməklərə söz olunmaz, həqiqətən. Deməli, xiyar doğruyuruq, 4 hissəyə bölüb, ondan sonra doğruyuruq onu. Reyhan, kahı, biraz acı biber, bir ədəd pomidor. Reyhan, kahı, acı biber. Biraz da şüyüd vuracam, biraz da mən buna sarımsaq da vurmaq olar. Bizim burada sarımsaqlı sosumuz var. Sarımsaq püresi? Sarımsaqlı yox, mayenizlə, qatıqla qarışdırıb. Çox tatlı dünənləri mən onu dünən hazırladılar, mən onu gördüm, boş yiyirdilər, daha doğrusu mənə vermədilər. Belə olar da, həmcə belə olur da. Axırda şəfə qalan nə olur, ya pomidor çörəyi, ya pendir çörəyi. Adi qaydının yayda necə ən yaxşı, yay üçün ən rahat salat deyə bu. İndi mən buna onu vuracam, bir suxari əlavə edəcəm bunun üstünə. Qatıq, sarımsaq, bir də nə idi orada? Mayonez, qatıq, sarımsaq əlavə ediblər. İndi biraz iyisinə baxarsan, biraz Sezarın sosunu canlandırır, amma xeyr, Sezar sosudur, qəşəng bir ləzzətli bir. Yəni xardal da var orada. Bəli. Qatıq, mayonez, xardal, sarımsaq püresi. Və onu qəşəng qarışdırırsa hər tərəfli, sarımsaq püresini hazırlamaq da çox rahatdır, asandır. Sarımsaqları qabığından təmizləyirsiniz, doldursunuz bir qabın içərisinə və onu duru yağla birlikdə blenderdan keçirdirirsiniz. Çox gözəl olur, bütün yeməklərdə də istifadə etmək olar. İcazənizlə, mən buna bir kulinar kimi dadına baxardım. Yəni ki, qaşıqla yox, çəngəllə yox, tam təbii şəkildə, tam təbii halda. Çox qəşəngdir. Sezar sosu. Mən onun hələ dadına baxmadım, sadəcə yanlarından keçəndə iyini hiss elədim. Sezar sosunu xatırladır. Xatırladır. Aferin o xanıma, həqiqətən də. Ruhizər xanımdır, çox qəşək, həm də mənim kəbaqçımdır. Xanım kəbaqçımdır, bəli. Yaxşı da, doğrudan. Xanım kəbaqçı. Ruhizər xanım, mən bura gələcəm bir gün. Onu canlı-canlı görmək istəyirəm. Yəni, mən yalan edinmə inanmıram. Mən bura gəlib onu canlı-canlı görmək istəyirəm. Siz ondurduğu gülənin izi elə üstündə qalır. Doğrudan. Maşallah, maşallah. Hələ ki, mən kəbaqçı xanım eşitməmişəm.
Ama ki, gelin inşallah görürük. Görün necə bişirir, necədir? Yandırdı. Yandı. Yandı. Yok, bugün narən gözü değil. Ya bugün narən adı çıkıyor. Deməli, toyuqla soğanı ayrıca pöhtlətdik, qovurduq. Ayrıca sacı isitdik. Sacın içərisində ilk dəfə nuş olsun da elə nuş olsun da ilk dəfə və ilk dəfə nuş olsun da sacı kömürdə yox, közdə yox, manqalda yox. Məhz kürədə hazırladıq və bunu hazırlayan da Arzu xanım oldu. Gördün, bax hamısı bişdi. Badımcanı qızarmış şəkildə, biberlər pörtlənmiş şəkildə, toyuqlar gözəl bişmiş formada, hər bir şey tam qaydasında, yeməyimiz də burada. Sən deyik, bununla da yiyə bilərsin. Mənə babamın dadıma hazırdır. Görünür çox gözəl. Yaşayın. Her şeyin ki bunun içerisinde sos katılmayıp. Hem de onu o sosla batırıp yemeği gelir. Bu sosla birlikte, bu sos yine tekrarlayalım. Katıldı, hamadı. Yok, katıldı, mayonezdi. Sarımsak püresidir, hardaldır, bir tane var, bitti. Hardal, zeytinyağı var. Hakikaten de çok güzel. Bu sosla milliye de, bunun adı tamam başkanım. Əladan əla. Lavaşa ehtiyac yoxdur. Nə lavaşa, nə çörəyə. Aha, safiqqa. Əla. Çox qəşəyindir. Sacda bişir, çox əladır. Toyuğun dadı didilmə yoxdur, qırılma yoxdur. Rezin kimi dörd. Çox gözəl şəkildə bişmiş formadadır. Və sacda bişirilmə ən gözəl texnologiyadır. Mən bunu çox xoşuma gəldim. Bu texnologiyanı çox bəyəndim. Və inşallah daha əziz qonaqlarımız üçün, biz müştərilərimiz üçün hər zaman bax, bu texnologiyada istifadə edərək sacı hazırlayarıq. Deməli, bu belə. İndi nə hazırlayırıq? Deməli, bir dənə də biz can ətindən göbələyli ona qaymaq çıxanda qaymaq hazırlayacağım. Deməli, can əti, göbələyi bir dənə. Göbələyi, can əti, rəyli biber, pomidor, olsa da olar, olmasa da olar. Göbələyi, can əti, biber. Bax, biz bunu bax, belə samanvari halda doğrayırıq. Aha, uzun-uzun doğrayırıq bunu. Bu da döyülmüş. Bundan əvvəlcədən olub. Can ətidir, bəli, dəfnə yarpağı, bir az üçün ət otu əlavə olunub üzərinə. Duru yağ. Bəli, duru yağ əlavə olunub. Azca duz, istiot. Duz və istiot. Bunu bastırmada saxlayandan sonra mən bunu tavaya. İndi bunu da kürədə pişiririk. Bəli, bunu da kürədə pişirəcəyik. Mənim sözüm yoxdur. Kürədə pişiririk bunda. Üzərinə göbələk, hamısını bir yerdə. Yox, birinci mən göbələyi əlavə edəcəm üzərinə. Yağ əlavə edib, o vaxta qədər biberli pomidor doğrayacaq. Aha. Yəni, əsas göbələklə əti birinci pişiririk. Aha. Bunlar pişəndən sonra əlavə edirəm, biberləri? Biberləri. Bir də qaymaq əlavə edirəm. Qaymaq əlavə edirəm. Pomidor, baxar, bəlkə bir az əlavə etdi. Hə. Duz, bir az istəyir. Arzu xanım, bazı xanımların verdiyi çox zaman var, belə bir verdiyi sual var ki. Bu. Deyir ki, biz xamanı yeməyə qatarkən xama çürüyür. Yağını bir az. Və yaxud qaymaq çürüyür. Qaymaq ona görə çürüyür ki, əgər yağı çoxdursa çürüdür. Yaşa. Yəni, yağını bir az. Bişirsinlər yağda, amma yağını bir az süsünlər. Həm də ki, tərəvəzi bişirəndə gerək çox yağ vurmayasan.
Tərəvəzin çünki öz yağı özünün, da çıxır. Əlbəttə, öz yağı var. Öz şirəsi, öz yağı da çıxır. O da ki, bir az da əlavə olunanda artıq narahatçılığı yaradır. Ona görə də biraz. Yaxşı olar ki, yağdan az istifadə edəsiniz. Deməli, qarışıq tərəvəzdən. Bax, görsən, burada. Bəli, burada kök də var. Yaşıl noxud da var. Oo, qarışıq. Yox, kartoşka yoxdur burada. Deməli, gül kələm var. Deməli, gül yaşıl kələm. Yaşıl lobya var. Brusiya kələmi, sonra can əfi, göbələklə, rəyli biber və paxla var, lobya var. Bir də ki, yaşıl noxud. Yaşıl noxud. Göndəririk bunu sobaya. Sobada bişsin. Bişəndən sonra da üzərinə qaymaq əlavə edirik. Qaymaq varsa qaymaq, yoxdursa xama. Olar, amma əsas qaymaq. Əsas qaymaqdır. Əsas qaymaq. Çünki xama biraz necə deyim sənə? Yağlıdır. Yağlılığına görə biraz başqa qoxusu, ətri başqadır. Ətri başqadır, amma ona görə də fərqlidir. Fərqlidir. Ona görə qaymaq yaxşı olar ki, qaymaq olsun. Çünki qaymağın elə də ətri olmur. Yəni qaymağı qızartmaq da olar. Aha. Yəni ki, adi qaymağı saxsı qabda tutalım, hər hansı bir məsələn can ətini elə bişirdik, qaymağı üzərinə yayın. Yayın, tərpətməyin. Yəni qarışdırmayı qoyun, qaymaq özü qızaracaq. Bax, tam sağlam qovurma var budur. Həqiqətən, ha, doğrudan. Çünki qızarma yoxdur, ətin bişməyinə bax. Bax, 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 incə. Bir az, iki qaşıq qaymaq. Artıq ora qoymaq yoxdur, yəqin. Xeyr. Əla, çox qəşəyindir. Qaymaqla bir yerdə də lap yaxşı olar. Amma mən olsam, buna bir balaca pesto sos qatardım. Ayalı olar. Soya da, pesto da. Soya ilə, pesto sosla çox qəşən olardı. Elə balzamik sos özü ilə. Elə öz milli sosumuz naşarabla da qəşən gedər. Naşarab. Hə? Naşarabla nə olar? Olar? Olar. Turşməzədir. Turşməzədir biraz, yaxşı olar. Özə sobada qovrulmuş, kürədə qovrulmuş tələvəzlər can əti ilə birlikdə və qaymaq da əlavə etmişik. Burada nə idi? Can ətini soğanla birlikdə qovurduq, üstünə əlavə elədik. Yox, soğan yox idi burada. Yox, soğan yoxdur. Göbələklə can yoxdur. Ətini biz qovurduq. Göbələklə can ətini qovurduq, üstünə biberləri əlavə elədik. Sonra brüssel kələmi əlavə elədik, kül kələmi əlavə elədik. Duz, istiot,
Qaymaq. Aha, biraz pul biber əlavə edək, biraz ədvalardan. Aha. Həm görünüş üçün, həm də yeməyin dadı üçün. Dadı üçün, bəli. Və sonluğunda yekun orada bir imzanı qoyuruq. Və bununla da yeməyimiz hazırdır. Təşəkkürlər Arzu xanım. Hər bir şey üçün, həm salat üçün. Çünki çox sadə salat hazırlandı və həmin salat üçün də pomidor, xiyar, acı biber, kahı, reyhan, qurudulmuş çörək, bir də sos əlavə olundu ki, həmin sosda deməli mayonez qatıq, biraz ətotu var idi tərkibində, biraz xardal var idi, biraz limon suyu, biraz sarımsaq. Limon suyu və sarımsaq. Sarımsaq. Aha. Qaldı ki, sac qovurmaya. Adi sac qovurması da sadəcə mən bunu yenilik edib sobada elədim, kürədə elədim. Kürədə eləmək üçün də birinci deməli toyuqları xırda doğradım. Adi dəmir tavada, plastmas olan qutuda eləməsinlər xanımlar. Adi dəmir tavada kürəyin içərisinə soğanla, yağ, soğan, toyuqları atdım qovurmağa. Sacı qoydum qızdı. Yağ üzərinə əlavə edəndən sonra badımcanların qabığını soyub düzdüm. Badımcanlar qızarandan sonra rəngli biber, acı biber, pomidor, yaşıl biber, biberləri əlavə etdim. Bir də kartof. Kartofu məsələn biraz soyutma halında idi. Əlavə etdim və sobaya qoyduq kürədə bişməyə. Bişəndən sonra mən həmin sacı toyuğu boşaltdım bunun üzərinə və sacımız hazır. Sacımız da hazırdır. Bu bir də opsiyon. Bir də bizdə onu bizim pələng yedi. Sizin pələngin ilə bizim pələng yedi. Bizdə də pələng var. Kafe parkın pələngi ilə Nuşalsın pələngi yedi. Nuşalsın pələngi yedi. Aha, o da hansı yeməkdir? Deməli, adi qiymə fərqi yoxdur. Malatya qoyun əti fərq eləmir. Biraz soğanla qovrulandan sonra bir də cəfəri. İki dənə lavaş üstbəs qoyulur və qiymə tökülür. Üzərinə qiymə, bir də cəfəri əlavə etdi, büktüm. Və o birinə isə cəfərin üstünə pendir də əlavə etdim. Qiymə, cəfəri, pendir. Və adi fərq eləmir. Şüşə qabda listlərdə qoyduq həmin kürəyə. Üzərindən qatığı biraz bolluca, yumuşaqlığı vermək üçün qatığı bir də küncüt əlavə etdim. Və qəşəm qızartdıq kürədə, o qaydanında servis edirik, noş olsun. Noş olsun, həqiqətən də noş olsun. Noş olsun, bugün Kafe Park'da idi, Arzu xanımın qonağı idi. Təşəkkürlər hər bir şey üçün. Sizin müdiriyyət başda olmaqla bütün komandanıza təşəkkür edirəm. Bizim üçün bu şəraiti yaratdığınız üçün sizə uğurlar. Biz isə sizə hələlik deyirik. Görüşmək ümidi ilə.